أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم قالوا ادع لنا ربك يبين لنا ما هي إن البقرة شابه علينا وإنا إن شاء الله لمهتدون قال إنه يقول إنها بغرة لا ذلول تثير الأرض ولا تسقي الحرث مسلمة لا شية فيها قالوا الآن جئت بالحق فذبحوها وما كادوا يفعلون وإذ قتلتم نفسا فادارأتم فيها والله مخرج ما كنتم تكتمون فقلنا اضربوه ببعضها كذلك يحيي الله الموتى ويريكم آياته لعلكم تعغلون ثم قست قلوبكم من بعد ذلك فهي كالحجاره او اشد قسوه وان من الحجاره لما يتفجر منه الانهار وان منها لما يشقق فيخرج منه الماء وان منها لما يهبط من خشيه الله وما الله بغافل عما تعملون افتطمعون ان يؤمنوا لكم وقد كان فريق منهم يسمعون كلام الله ثم يحرفونه من بعد ما عقلوه وهم يعلمون واذا لقوا الذين امنوا قالوا امنا واذا خلا بعضهم الى بعض قالوا اتحدثونهم بما فتح الله عليكم قالوا أتحدثونهم بما فتح الله عليكم ليحاجكم به عند ربكم أفلا تعقلون صدق الله العلي العظيم قرآن كريم ترجمة Səfər 11. Dedilər: "Bizə görə Rəbbini çağır. Onun hansı inək olduğunu bizə aydınlaşdırsın. Həqiqətən, bu inək onun necəliyi bizə qaranlıq qaldı və əlbəttə Allah istəsə biz doğru yolu tapanlardanı." dedi. "Rəbbiniz deyir ki, o, yeşilləmək və əkin yerini suvarmaq üçün ram olmayan dişi bir inəkdir." Sağlamdır. Nə bir nöqsanı var, nə də bir iş görüb. Və onda əsl rənginə zidd olan rəng ləkəsi yoxdur. Dedilər: "İndi bu məsələ barəsində həqiqəti gətirdin. Beləliklə onun inəyin başını kəsdilər. Hərçənd ki, elə etməyə razı değildilər. Və yadınıza salın o zamanı ki, bir nəfəri öldürüb Onun qatili barəsində mübahisəyə başladınız və Allah gizlətdiyinizi aşkar etmək istəyirdi. Buna görə də dedik: Kəsilmiş inəyin üzlərinin bir parçasını ona, öldürülmüş şəxsin bədəninə vurun ki, dirilərək öz qatilini tanıtdırsın. Allah ölüləri bu cür dirildir və öz təvhid və qüdrət nişanələrini sizə göstərir ki, bəlkə düşünəsiniz. Sonra onun möcüzələrin ardındanca sizin qəlbiniz sərtləşdi, daş parçaları kimi və ya ondan da bərk oldu. Çünki Musa'nın daşı və bulaqların daşları kimi bəzi daşlar var ki, onlardan çaylar qaynayır. Bəziləri parçalanır və içindən su sızır və bəziləri Allahın yaradarkən təbiətlərində qoyduğu qorxusundan dağlardan tökülür. Varlıqların Allahın iradəsindən təsirlənmələri onların fitri qorxu və itaatləridir. Məqsəd budur ki, daşlar təsirlənir, amma onların qəlblərində Allahın iradəsinə təslim hali gözə çarpmır. Allah sizin etdiklərinizdən xəbərsiz deyil. Siz müsəlmanlar, onların yəhudilərin sizə sizin dininizə iman gətirmələrinə göz dikirsiniz. Halbuki onların bir dəstəsi, onların alimlərinin bəziləri tarix boyu Allahın kəlamını eşidir, lakin barəsində düşünüb başa düşdükdən sonra öz dünyəvi məqsədlərinə görə onu bilərəkdən, işlərinin çirkliliyini bilə bilə tahrif edirdilər. İman gətirənlərlə görüşdükdəri zaman biz iman gətirdik deyirlər. Bir-birləri ilə xəlbətə çəkildikdə isə bir-birlərinə Allahın Tövratın ayələrindən elmini sizə açıqladığını, İslam peyğəmbərinin sifətlərini və onun doğruluğunu bəyan edən ayələri nə üçün onlara, müsəlmanlara söyləyirsiniz ki, həmin hökmləri Rəbbinizin yanında sizə qarşı dəlil gətirsinlər? Ve gelebe çalsınlar, hiç düşünmürsünüz, değiller.